Dəyərli dostlar, hər vaxtınız xeyr olsun, xoş gəltdiniz. Səhər saat 8:00 iş başındayıq, maşallah. Deməli, dəyərli dostlar, burada e, yadınızdadsa, 2 ay bundan öncə Suraxan'da çay içirdik. İşə başlamamışdan bir gün qabaq, müqavilə günü. Və mən isə demişdim ki, 2 ay sonra burada inşallah ki, evin tikilmiş formasını sizə təqdim edəcəyəm. İnşallah ki, araşdırsa səhifənə görərsiz. Burada beləcə bir ev tikdik. 8.5-ın 8.5-a, 2 otaqlı, kürsülü və qaba inşaat danışılmışdı. İnşallah ki, ev sahibi işimizdən çox razı olduğu üçün təmirlərin də bizə həvalə eləyəcək Allah'ın izniylə. Deməli, bizim burada 2 günün işimiz qalıb. Fasadın 2 divarı qalıb. Onu da sabah yox, bir gün yekunlaşdıracalar. Tanış eləyim. Baxın dəyərli dostlar. Demə burda yadınızdadsa oturmuşduq burada. Köhnə bir tikili var idi. Və biz burada sökdüy bütün tikiləri və yerində bir 8.5 x 8.5 evərsə gətirdik. Sadə proyektdir. Hal-hazırda görürsüz sual işləri gedir. Ustalarımız stroit elir. Saat 6-dan da ustalarımız iş başındadır. Maşallah olsun. ada burada ayaq altı qurulub inşallah. Bir bu divar qalır, bir də ön istə qalır. Ki su vaq vurulub təhvil veriləcək. Həm qaba inşaatının yekunlaşması, plastik pəncərələr qoyulub, Texnolayn firmasıdır. <coughs> Deməli 5 daş şürsüdür də əyrə dostlar. İçəri girəndə görürsüz. Su vaq işləri yekunlaşıb. Kornupol vurulub. Solda sanitar qovşaqdır. Ev 8.5'ın 8.5 m dediğim kimi. Yani artı 70 kvadrat. Solda baxın, deməli otaqdır. Спальняdır. Sağda, yəni girəndə sağda mətbəxdir. Baxın dəyərli dostlar, mətbəximizdir. Su oğumuz qurulub həm axıra qədər. Burda da yenə bir otaqdır. İndi hansını zal eləyər, hansını spaniel eləyər ev sahibi öz məsləhəti ilə inşallah su vaxtı tam yekunlaşır. Dadmayaq formada. Amprayeklə tanış olun. Yəni Valizə bir evdə, Valizə deyir, yəni 8.5, 8.5-a həm də ş özlüsün ola bilər ki, Maraqlı olar bir layihə. Bu gün həyətinizdə villər də yağışdırılacaq, artıq işlər yığınlaşdı. Deyək, yığındırılmalıdır. Suaxla tanış edim. Deməli, fasad görünürsüz, yan tərəf vurulub. Arxa divarı da göstərəcəm sizə. Atkozlarımız işlənilib. Bu da arxa divardı. Görürsüz dəyərli dostlar. Yan divar, arxa divar. Hazırdır. İki divarımız qalıb. Fasad su bax vurulur və yeşiləşdir. İnşallah. Deməli, gözəl dostlar, inşallah ki, sizlər də işlərinizi Qızılaşər Construction-a həvalə edə bilərsiniz. 2 ay müddətində gördüyümüz kimi tikintiniz, qaba İnşaatınız artıq yeşiləşdi. Sağ olun, var olun, Allah. Arxasında olanlara gözəl evlər, gözəl obyektlər, gözəl mülklər nəsib etsin. Hələlik dostlar.